Rəşadətli ordumuz düşmanı peşman eylə, xalqı gətir heyrətə, hamımızı heyran eylə. Cənab prezidentimiz gülə-gülə elan eylə, Laçınımız azad oldu, Qubatlı azad oldu. Azərbaycan sevindi, bugün ürəyi şad oldu. Murad xanlı bu yanda, gülə bildim o yanda. Onlar mənə əzizdi, elə bu eyni zamanda. Hər gecə bayram olsun, doğma Azərbaycanda. Laçınımız azad oldu, Qubatlı azad oldu. Azərbaycan sevindi, ay nə gözəl şad oldu. Azərbaycan qəm-qüssədən azad olsun. Eşq olsun Azərbaycan. Eşq olsun Azərbaycana, eşq olsun.